Son günlər mediada tanınmış şəxslərin və bəzi siyasətçilərin hakerlər tərəfindən qeyri-etik videolarının yayılması böyük səs-küyə səbəb olub. Bu videoların bir çoxunun isə görüntülü danışıq proqramı vasitəsilə çəkildiyi məlum olub. Görüntülü danışıq üzərindən vətəndaşların qeyri-etik videolarının əldə olunması isə kiber dünyada kiber şantaj hücum növü adlandırılır. Kiber şantajla məşğul olan hakerlər saxta profillərdən istifadə edir. Azərbaycanın son zamanlarda edilən kiber hücumlarının əsas qaynağı isə xarici profillərdir. Hal-hazırda monitorda o xarici profillərin bəzilərini görə bilərsiniz. Texnobloger Fərid Pərdəşünasın sözlərinə görə, xüsusən yaşlı nəslin nümayəndələrini hədəf alan bir qrup şəxslər şantaj vasitəsilə vətəndaşların pullarını qeyri-qanuni yollarla mənimsəyir. Onlar sosial mediada müxtəlif saxta profillər açaraq, xüsusən xanımların adına belə saxta profillər açılır, həmin şəxslərə görüntülü zənglər edirlər. Zəng əsnasında, görüntülü danışıq əsnasında həmin şəxslərə müəyyən intim münasibət təklif olunur və intim hərəkətlər eləməyə sövq edirlər. Belə desək, onları yoldan çıxarmağa çalışırlar. Bir növ psixoloji təsir və sosial mühəndislik metodu ilə onların hissləri ilə oynayıb məcbur edirlər ki, görüntülü bir şəkildə qarşı tərəfdə intim hərəkətlər eləsin və bu hərəkətlərin hər birini onlar video şəklində qeydə alsınlar. Fərid Pərdəşünasın sözlərinə görə, bu zaman həmin vətəndaş qurbana çevrilir və şantaj edilir. Texnobloger deyir ki, bundan çıxış yolu çox müşkül məsələdir. Çünki həmin IP ünvanları əsasən xaricdən idarə olunur. Bəs kiber hücumlar ölkə ərazisindən edilərsə, o zaman nə etmək lazımdır? Hüquqşünas Şamil Paşayev deyir ki, bu cür şantaj halları qanunla qadağandır və vətəndaşların məlumatlarını və ya videolarını oğurlayan həmin şəxs və ya kiber qruplar Cinayət Məcəlləsinin 156-cı maddəsi ilə məsuliyyətə cəlb olunur. Kompüter sistemlerinden məlumatları qanunsuz ələ keçirməklə həyata keçirilirsə, bunun özü də Cinayət Məcəlləsinin müvafiq maddələri ilə məsuliyyətə səbəb olur. 2 ilə qədər müddətə azadlıqdan məhrum etməklə cəzalandırılır. Bu hadisələrin bir çoxu ölkə kənarından həyata keçirilir. Ölkə kənarından həyata keçirilsə də belə bu məsuliyyətdən kənarda qala bilməz. Texnobloqerlər tövsiyə edir ki, xarici adlardan gələn zəngləri, dostluq istəkləri və mesajları vətəndaşlar qəbul etməmişdən öncə həmin profili araşdırsın və zərurət yaranarsa hüquq mühafizə orqanlarına müraciət etsinlər. Semral Cavad, Əli Ələkbər, İqrar Eyvazov, APA TV.